Salam Səncər TV. Deməli, mənim Musayev Ramin Tərişoğlu 1978-ci il təvəllüdlü Cəlilabad rayon vahikmatından noyabrın 1-də könüllü surətdə deməli, döyüşlərə qatılmışam. Deməli, bizi aparıblar deməli, toplantı məntəqəsində Ağcabədiyə və oradan da ayın 8-ci, noyabrın 8-ci döyüş gedəkdə en sayılı xüsusi əməliyyat taborunun məni bölük komandiri əvəzi olaraq və mənlə bir yerdə də 84 nəfər zabit gizir heyəti, yəni 78 nəfər demək olar ki, əsgər və qalanları da zabit gizir. Bir yerdə deməli, Füzulinin Qazar kəndi və Dilağada kəndi bütün silah sursatla, döyüş sursatları da təmin ediblər. Həmin vaxtda ermənilər münamiyyotunu atırdı və bir münamiyyotun bir də gəldi məktəbin yanına düşdü. Və buna baxmayaraq bizə heç bir medal və ya da veteranlıq verilmədi. Döyüşlərdən sonra da biz Kəlbəcərdə 14 gün mühafizədə iştirak etmişik. Buna görə də medal verilməyib. Halbuki Füzuli rayonunda top atan, topda işte yəni top komandiri olan insanlara, topla yəni artilleriyada olan insanlara lafına görə medal verilib. Elə faktlar var. Və Ağdamda döyüş əməliyyatı olmadığı halda Ağdama görə də medal verilib. Ancaq bizə heç bir medal verilməyib. Onda deyim ki, mən özüm asma xəstəsi idim. Hələ döyüşə getməyə hazır idim. Və buna görə də mən döyüşlərdən sonra yalnız asma xəstəliyinin asma tutması ilə 2 dəfə qospitala gəlmişəm və asma diaqnozu ilə müalicə almışam. Buna baxmayaraq bizə heç bir medal verilməyib, 84 nəfərin heç birinə, nə də ki veteranlıq verilməyib. Əvvəla salam əleyki. Mən Mirziyev Nadim Yaşaroğlu, Bərdə Vayinkomatı, səfərbərliklə 29 sentyabr 2020-ci il tarixində döyüşlərə cəlb olundum və en saylı hərbisənin tərkibində Talışkən, Suqovşan, Ağdərə istiqamətlərdə gedən döyüşlərdə iştirak etmişəm və mənimlə birlikdə olan hərbisənin bütün zabit, gizir, heyəti və səfərbərliklə gedən bütün hər kəsə 80 manat veteranlıq təqaüd təyin olundu və biz atıcı sanitarlar, tibb işçiləri və həkimlər bizə şamil olunmadı. Sizdən artıq dərəcədə xahiş edirəm bizə köməklik edəsiniz. Bizim bu problemimizi aradan qaldırasınız. Mən Manafov Təbriz Rövşənoğlu, Neftçilar rayonu Qazaqbərəsi kəndi. 27 sentyabr erməni işğalçılarına qarşı əşsüzlüm əməliyyatı başlayanda 29 sentyabr 2020-ci il tarixdə Neftçilar rayonu hərbi komissarlığından en salih hərbi hissənin tərkibində döyüş əməliyyatlarına qatılmışam və Cəbrayıl Qubadlı istiqamətində gedən döyüşlərdə iştirak etmişəm. Vətən müharibəsi qələbə zəfəri ilə başa çatdıqdan sonra Cənab Prezident, sizin sərəncamınızla Cəbrayılın işğaldan azad edilməsi, Qubadlının işğaldan azad edilməsi medalları ilə təltif olunmuşam. Və hal-hazırda müharibə veteranı adı, vəsiqəsi və prezidentin ayrıq təqaüdü barəsində heç bir məlumatı olmadığı üçün sizə müraciət edirəm. Müdafiə Nazirliyinin vətən müharibəsi iştirakçılarına müharibə veteranı adı və vəsiqəsi prezidentin ayrıq təqaüdü barəsində məlumat verməsini sizdən xahiş edirəm. Ki bizə Vətən müharibəsi veteranı adı və prezidentin aylıq təqaüdü verilməsini təmin etsin. Allah verdiyev, İmam verdi sahibi oğlu Kəlbəcər rayonundan cənab prezidentimiz sərəncam İmcaliyev olaraq daxil olarkən mən getmişəm vətən müharibəsi başlayandan adım çayadım çəkilməsin istəmirəm. En salih hərbisədə 67 gün xidmət aparmışam. Mənim buradan sözüm cənab prezidentədir. Cənab prezident, biz sizin dəmir yumruğunuz arxasında durduq. Sizin verdiyiniz sərəncamla əsasən getdik xidmət apardıq. 67 gün 2-ci Qarabağ müharibəsində iştirakçı olmuşam. Mən indiyənə qədər nə medalla təltif ediblər, nə veteranlığımı verməyiblər. Sizdən Azərbaycan Respublikasının başçısı kimi, cənab Ali komandan kimi xahiş edirəm. Mənim kimi qardaşlarım səsinə səs verəsiniz, bizi veteranlıqla təmin edəsiniz.